Müdafiədə Süleyman Əhmədovla oynayıb. Anadolu Bank daha bir cəhd olacaq. Qapı qarşısı ötürmə, top uzaqlaşdırılır. Daha bir cəhd. Ötürmə cəhd meydançasına. Bank! Mehdi Cənnətov! Mehdi Cənnətov! İzləyir təkrarı. Bax bu seyf, bu seyf. Yəni inanılmaz idi həqiqətən də. Mehdi Cənnətov mükəmməl oynayır. Mükəmməl oynadı həqiqətən də. Milli komandamızın qapçısı. Yəni 100%-lik gol epizodu idi. 100%-lik gol epizodunda